Ben Guliyeva Melahep Mehmet kızı. Evveler de bir neçə dəfə bu memurların öz başınalıqları hakkında video çıxışlar eləmişdim sosial şəbəkələrdə. Vətəndaşlarımız qulaq asmışlar, dinləmişlər. İndi mən növbəti bir haqsızlıqla üzləşmişəm. Mənim aptekimi Avromet şirkətinin əməkdaşları mən özüm işdə olmadığım halda 4 nəfər Məsud soyadını bilmirəm, Emil satış müdürümüz, sonra bir də əlavə 2 nəfər yenə adını soyadını bilmədiyim 2 əməkdaş, cəmi 4 nəfər əməkdaş aptekə daxil olaraq özlərini təqdim etmişlər və mən işdə olmadığım halda Türkiyədə müalicədə olduğum vaxtda içəri girərək apteki bağlayaraq aptekdə olan dərman preparatlarını 20.000 manatdan çox dərman preparatlarını şumon eləyərək, reket kimi, sanki reket kimi öz başınalıq eləyərək aptekin dərman preparatlarını yığıb və mənim öz şəxsi vəsaitimlə alınmış dərman preparatlarını bir də kassa aparatını götürüb getmişlər. Bir də aptekdə olan bəzi qaymələr, sonra qeydiyyat aparılmış jurnallar, dəftərlər, bloknotlar bunları özləri ilə götürüb aparmışlar. Bu məmurların öz başınalıqları, vətəndaşları, mənim kimi bütün vətəndaşları prezidentimizə və vitse prezidentimizə qarşı qaldırırlar, onlara qarşı çıxardırlar. Mən bu Avromet şirkətinin öz başınalığı barədə Nərimanov rayon 16-cı polis bölməsinə şikayət elədim. Lakin qarşı tərəf Avromet şirkətinin hüquqşünası ora bir sorğuya cavab göndərmiş ki, güya ki bu dərman preparatları Buta Farma məxsusdur. Halbuki və kassa aparatı. Halbuki mən öz şəxsi vəsaitimlə almışam həmin dərman preparatlarını birinci gündən axırıncı günə qədər. Və kassa aparatında bütün Avromet şirkətinin nəzdində işləyən apteklər hamısı bilir ki, bu vətəndaşın öz şəxsi vəsaitinlə alınır bütün bu dərman preparatları və kassa aparatları. Sonra bundan başqa həmin 16-cı polis bölməsinin təhqiqatçısı Namik soyadı dəqiq yadımda deyil, məncə Salayevdir. Həmin təhqiqatçı da öz başınalıq eləyir, işə normal baxmır, hüquqi cəhətdən yayıntılara yol verir, sonra vətəndaşın haqqını, hüququnu tapdalayır və heç bir düzgün, normal araşdırma aparmadan, üzləşdirmə aparmadan səs yazıları var, video görüntülər var, onları araşdırmadan, sonra üzləşdirmədən işi bağlamış və öz missiyasını başa çatmış hesab eləmişdir. Lakin mən onun verdiyi qərarla qətiyyən razı deyiləm. Bugün mən yenidən onun verdiyi qərardan Nərimanov rayon prokurorluğuna şikayət yazdım. Əvvəllər olduğu kimi bütün məmurlar yuxarıdan aşağıya, bütün irili, xırdalı, bütün məmurlar bu ölkədə öz başınalıq etdiyi kimi 16-cı polis bölməsinin təhqiqatçısı Namik də öz başınalıq etmişdir. Bu Avromet şirkəti bu özbaşınalığı ilə aptekimi mənim xəstə olduğum halda keçən bu vaxtı düz bir il bundan öncə keçən Ramazan ayında mən avtoqəza keçirmişdim. Bir il ərzində demək olar ki, mən tam işə yararsız vəziyyətdə olmuşam, müalicələrdə olmuşam. Ona görə də mənim aptekim zəifləmişdir. Bu vəziyyətdən istifadə eləyərək pandemiyanı nəzərə almamış Avromet şirkətinin əməkdaşları
Ondan sonra mənim və mənim işçilərimin işsiz qalmasını nəzərə almamışlar. Heç bir xəbərdarlıq eləmədən gəlib apteki reket kimi gəlib apteki bağlamışlar. Bütün mənə məxsus olan şəxsi əmlakimi, dərman preparatlarımı 20 mindən artıq yığıb aparmışlar və bu pandemiya dövründə bunların bu öz başlanlığına cənab prezident xahiş edirəm son qoyasız və bütün başqa dərman şirkətləri, firmaları olduğu kimi Avromet şirkəti də əməkdaşları, sonra vətəndaşları, onun nəzdində işləyən aptekləri heç vaxt nəzərə almamış. Bugün də mənim vəziyyətimi nəzərə almadılar və mənim aptekimi bağlayaraq məni və işçilərimi işsiz qoymuşlar. Mən oranın Avromedin işçisinə Məsuda səs yazısı da var. Dedim ki, bəs mən sizin bu özbaşınalığınıza görə vətəndaşlıqdan imtina eləyəcəm, gedib Avropadan siyasi mühacir kimi gedib oradan sizə qarşı oradan çıxışlar eləyəcəm. Bu da o deməkdir ki, yeni bir video blogerin, yeni bir prezidentə qarşı bir vətəndaşı qaldırırlar bunlar. Avromet şirkətinin prezidenti Cavanşir Feyziyev ümumiyyətlə bu işlədiyi 20 neçə il ərzində heç vaxtı heç bir apteki, heç bir əməkdaşı, heç bir vətəndaşı nəzərə almamışdır. Onlar o qədər harınlayıblar, o qədər milyardlar qazanıblar, öz başınalıq eləyiblər ki, cüzi bir işlə məşğul olan sahibkarın işinə əngəl yaradırlar, onu işsiz qoyurlar, onun işçilərini işsiz qoyurlar. Cavanşir Feyziyevin sürücüsü bir vətəndaşı maşınla öz Feyziyevin, Cavanşir Feyziyevin maşını ilə, bunu hər kəs bilir, sosial şəbəkələrdə yayılmışdır bu hadisə, vurub öldürmüşdü, həlak eləmişdi. Jurnalistlərdən biri Cavanşir Feyziyevə sual verdi ki, bəs Cavanşir müəllim, sizin sürücümüz bahalı bir avtomobillə vətəndaşı vuraraq qətlə yetirdi. O da soruşdu ki, bəs hansı avtomobildən? Jurnalist deyir ki, Porsche ilə. Cavanşir Feyziyev görün nə qədər harınlayıb ki, o deyir ki, Porsche nə vaxtdan bahalı avtomobil olub ki? Görün, bunun ən ucuz deməli, heç də bahalı saymadığı avtomobil Porsche isə, görün, bunun neçə yüz minlik, yarım milyonluq, nə bilim mən, 300 minlik, 400 minlik bunun maşın kolleksiyaları var. Ancaq bu əziyyətlə, min bir əziyyətlə iş qurmuş balaca bir sahibkarın aptekini bağlamaqla onu işsiz qoyur, övladlarını çörəksiz qoyur və işçilərini işsiz qoyur.